xeyir olsun. Dəyərli izləyicilərimiz, yenə mən Narınc Vəliyevanın təqdimatında qonağım var. Verilişi yenə də efirdədir. Gördüyünüz kimi hər cümə saat 19:30-u göstərərkən mən sizinlə görüşə gəlirəm. Təbii ki, musiqili qonaqlarımla və bugün də gördüyünüz kimi Səfər Talbovun rəhbərliyi ilə Nur İnstrumental Ansambli yenə də bizimlədir. Yəni o deməkdir ki, burada çalçağır var, gözəl bir veriliş var. İnşallah sizlərə təqdim edəcəyik və dəyərli izləyicilərimiz. Mən hər dəfə qonaqlar dəvət edirəm ki, onlar hər birinizin ürəyincə olsun. Düzdür, zövqlər müxtəlifdir, müəyyən zənglər gəlir. Ola bilsin ki, 5 qonağımdan hər kəs birini sevir, bəyənir, birinə görə verilişə baxır. Ola bilsin, ansamblimizə görə verilişə baxırlar. Ona bilsin ki, verilişin aparıcısına görə də verilişə baxa bilərlər. Ola bilər elə bir şey. Ola bilər. Təbii ki, bu bir zarafatdır. Və dəyərli izləyicilərimiz, öncədən mən burada bizim üçün əziyyət çəkən operatorlarımızı, səs rejissorlarımızı, hər birinizi salamlayıram və istərdim ki, keçən verilişimizin daimi sponsorlarına. Verilişimizin sponsoru Salyanda yerləşən Embavud və Madera mağazalar şəbəkəsidir. Dəyərli xanımlarımız, dəyərli nişanlı xanımlarımız, əgər siz də evlərinizin, yeni evlərinizin gözəl görünməyini istəyirsinizsə, o zaman Salyanda yerləşən 3 mərtəbəli möhtəşəm binaya yaxınlaşırsınız, istədiyiniz mebelləri əyəni və s. şəklində seçirsiniz və artıq bir də görürsünüz ki, qapılarınız döyüldü. Salyanda yerləşən Embavda Madre Mağazla şəbəkəsindən olan mebelləriniz qapılarınıza qədər gəldi, çatdı, quraşdırıldı. Təbii ki, bunlar hər biri pulsuzdur sizlər üçün və əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdur, biz onu da düşündük, çünki bizə kredi şərtlər çox asandı və əsas da odur ki, kampaniyalarımız davam edir. Əgər siz hələ Salyanda yerləşən Embavud və Madre Mağazla şəbəkəsindən mebellər alsanız, o zaman qızıl ziynət əşyası, mobil telefonlar, xalçalar sizə hədiyə olunacaq. Şərtlərlə gedib elə Salyanda yerləşən Embavud və Madre Mağazla şəbəkəsindən maraqlana bilərsiniz. Çünki çox sərfəli qiymətlərdən artıq sizə mebellər təqdim edirik. İnanın, mən orada gedirəm, mebelləri bəyənirəm. Orada çalışan xanımlara, Gülərə, Aygünə deyəndə ki, bunun qiyməti nədir və onlar mənə deyəndə, mən inanın ki, inanmıram. O qədər gözəl mebellər ucuz qiymətədir ki, elə siz də gedin, gözlərinizlə görün, evlərinizin interiyerini dəyişin. Artıq yay fəsli də gəlir bildiyiniz kimi. Yaya özəl orada müəyyən mebellər var ki, onlarla da tanış ola bilərsiniz və mən təşəkkür edirəm Hafiz müəllimə, Hikmət müəllimə. Digər sponsorumuz isə Sabirabadda yerləşir. Sabirabadda yerləşən Zarif Stilə öncədən dərin təşəkkürümüzü bildiririk. Zarif Stildə qadın geyimləri var ki, siz istədiyiniz zövqə uyğun xanım qadın geyimləri tapa bilərsiniz, əldə edə bilərsiniz. Elə geyimlərə uyğun ayaqqablar, ayaqqablara uyğun çantalar, hər biri Zarif Stildə sizin yolunuzu gözləyir. Ola bilsin ki, əgər siz uşaqlarınız üçün nəsə alış-veriş etmək istəyirsinizsə, o zaman Zarif Stildə elə uşaqlar üçün də mənşəyə bəlli olan geyimlər var ki, ürəyinizcə geyimlər var ki, siz bilirsiniz ki, artıq bunlar brend mallardır və uşaqlarınıza ürəklə geyindirə bilərsiniz. Ayaqqablar, paltarlar və təbii ki, uşaqlarımız üçün də nəzərdə tutulub. Əgər siz harasa ad günə gedirsinizsə, o zaman narahat olmayın. Elə Zarif Stilə daxil olan kimi, bax orada bijuteriyalar, parfümeriyalar, nə istəsəz hədiyələr, uşaq oyuncaqları, elə nə istəsəz əldə edə bilərsiniz. O zaman elə mən də Sabirabada yaxın bütün rayonlara tövsiyə edərdim ki, Zarif Stildən yollarını salsınlar. Zami müəllimə də dərin təşəkkürümü bildirir. Salyanda yerləşən Embavud və Madera mağazla şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur. Nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın.
Bin Van, Salyan Şəhər, Bakı Astara Şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Fəaliyyətə başlamış Zərif Stil mağazası qapılarını alıcılarının üzünə açdı. Burada zərif ziyafət geyimləri ilə yanaşı gündəlik idman üslubunda geyimlər, eyni zamanda aksesuarlar, çantalar, ayaqqabılar və parfümeriyanı əldə etmək mümkündür. Hər mövsümə uyğun geniş çeşidli uşaq geyimləri də Məz Zərif Stil mağazasında sizin yolunuzu gözləyir. Odur ki, yolunuzu Zərif Stildən salın. Bəli, dəyərli müştərilərimiz, elə mən də Sabirabadda yerləşən Zərif Stil mağazasını seçdim. Dəyərli Sabirabadlılar, siz də buranı seçin, alın, razı qalın. Mənim də yolum Sabirabadda Zərif Stildən keçdi, çox bəyəndim, buyurun, gəlin. Əziz xanımlar, hər birinizi Sabirabadda yerləşən Zərif Stil mağazasında gözləyirik. Həm cibinizə uyğun, həm zövqünüzə uyğun. Nə istəsəz, bu mağazada var. İlk qonağım, mənim hər dəfə sevə-sevə dəvət etdiyim bir qonağım var ki, möhtəşəm səsi var, mükəmməl səsi var və mən onun müğənni kimi, həyatda insan kimi çox sevirəm, çox bəyənirəm və verilişlərimdə onda çox rahat oluram. Bilirəm ki, hər kəs onun ifalarını bəyənəcək. Elşad Əzizovu dəvət edirəm, buyurun. Sağ olun, Nazik xanım. Təşəkkür edirəm yenidən məni bu gözəl verişinizə. Çox saylı zənglər, çox saylı SMS-lər, bəli. İzləyiciləri salamlayıram və gözəl sənətkarımız Səfiyar müəllim, musiqiçilərimiz başda olmaqla hər birinizi salamlayıram, çox sağ olun. Təşəkkür edirəm, çox sağ ol. Təşəkkür edirəm. Bir daha xoş gəlmişsən, mikrofonu zəhmət olmasa ver və bəyəndiyin yerdə əyləş. Bizim digər musiqili qonağımız isə hər dəfə efirlərdə mən söyləyirəm və dəvət edəndə bunu mütləq qeyd edirəm ki, o insanlar 1 milyon, 2 milyon, 3 milyon, 4 milyon insanlar tərəfindən YouTube səhifələrində bəyənilir, onların mahnılarını sevirlər, dinləyirlər, maşında yol gedərkən, müəyyən istirahət mərkəzlərində, rayonlarda, şəhərlərdə, hər bir yerdə onların mahnıları, onların musiqili meyxanaları dinlənilir və hər dəfə verilişimə təbii ki, Tərlan Noxanlı, Elnur Vali, Vasif Əzimov, nə bilim, bir çox musiqili meyxanaçılarımız var ki, sevə-sevə dəvət edirik. Tural Davutlu, keçən dəfə mən dəvət etmişdim, çox bəyəndilər, çox reytingli bir veriliş oldu, çoxlu zənglər, SMS-lər gəldi və artıq bildi ki, həqiqətən də o insanlar, tələbatlı musiqili meyxanaçılar artıq tələbat çoxdur və bu dəfə də verilişimizə mən Rüstəm Yağmuru dəvət etmişəm, buyurun. Çox sağ olun, Nazik xanım, mən də təşəkkür edirəm hər birinizə və efir qarşısında əyləşən hər kəsə xoş görün deyirik. Mən də sənə bir daha xoş gəlmişsən deyirəm və mikrofon zəhmət olmasa ver, buyur, bəyəndiyin yerdə elə edirək, Elşadın yanında əyləş. Və digər qonağım isə instrumentalistim, Azərbaycanımızın tarixinə şahid olan saz alətinin mahir ifaçısıdır. Çox gəncdir, amma gözəl saz ifa edir və mən də onun ifalarını gördüm. Bu yaxında Dünya Televiziyasında bir verilişdə olmuşdu və mənim həmkarlarımın verilişində olmuşdu. Həqiqətən də mühtəşəm ifası var. Az yaşı olsa da, gənc olsa da, saz Türk sazında ümumiyyətlə çox gözəl ifalar edir və biz də elə yubanmadan istədik ki, İslam Rafailoğlunu qonağın var verilişində qonaq edək, zəng etdik, dəvət etdik, təbii ki, o da gəldi. Xoş gəlmişsən İslam, buyur.
gəlmisən. Çox sağ olun. Mənə dəvət etdiyiniz üçün. Bizim borcumuzdur ki, sənin kimi gəncləri, sənin kimi istedadları biz də dəvət edək. Gördüyün kimi sazın özündən əvvəl gəlib. Sazın özündən əvvəl gəlib və təşəkkür edirəm. Buyur, sən də bəyəndiyin yerdə əyləş və bildiyiniz kimi dəyərli izləyicilərimiz, biz Novruz bayramını bir neçə həftə öncə artıq yola saldıq. Gözəl bayram keçdi xalqımızda, yurdumuzda gözəl Novruz bayramı keçirdik və mən təbii ki, Azərbaycanımızın gözəl bir yeri var ki, hər birimiz orada gəzməyi, tozmağı çox sevirik. Bu fəvvarələr meydandır. Mən də fəvvarələr meydanında bir bayram tədbirində idim. Gördüm, nə gözəl bir gənc, gözəl mahnılar ifa edir və yaxınlaşdım, maraqlandım. Çox böyük məmnuniyyətlə istədim ki, qonağım var verilişinə onu dəvət edim və mən istərdim ki, Rəşad Aydın oğlunu dəvət edim. Buyurun. Sağ olun, Narız xanım. Təşəkkür edirəm mən də öz verilişinizə dəvət etdiyinizə görə. Dəyərli ansambl da salamlayıram. Ekran qarşısında əyləşən tamaşaçıları da salamlayıram. Biz də səni salamlayırıq. Bir daha təşəkkür edirəm. Çox sağ ol. Çox sağ ol. Dərin təşəkkürümü bildirirəm. Buyur, əyləş. Və sonuncu qonağımı isə ifası ilə dəvət edəcəm. Amma istərdim ki, az da olsa ondan sizə məlumat verim. İllər öncə hansı efiri açırdınsa bu insanı görürdün. Hansı kanalı açırdınsa, hansı reytingli verilişləri açırdınsa artıq bu insan qonaq olaraq həmin verilişlərdə yer alırdı. Amma bir aralar nəsə ara verdi. Biz də çox böyük məmnuniyyətlə o insanı aradıq, axtardıq və yenə də artıq verilişlərdə olacaq. Siz onu tez-tez görəcəksiniz. Daha Xan Lənkərandan Azərbaycanımızın paytaxtı Bakıya qədər gəldi, çatdı. Oradan da elə qonağım var verilişinə, möhtəşəm səsi var, ifaları var. Bir zamanlar çox hit olan mahnıları var ki, duet ortağı da var. Birazdan sizə danışacaq bu haqda və ifası ilə istərdim ki, həmin dəyərli qonağımızı dəvət edim. Qurban Nəzirov, buyurun. Açıb qəlbimi eylədim söhbət Dalğalanıb mavi dəniz açdı Dalğalarda xəbər verdi xəlbət Ayrılığımıza nəğmələr qoşdu Düşündükcə xəyallarda azdı Ölən məhəbbətinə məzar qazdı Dəfnəliyi bürəyimə bastırdım Başına vefasızdı yazdım Kara geceler derdime sirdaştı Ağlamasam da gözlerim yaştı Sen bana rahmeylemedin zalim Bilmez idim senin yüreğin daştı Kara geceler derdime sirdaştı Ağlamasam da gözlerim yaştı Neylemedin zalim Bilmez idim senin yüreğin daştı Gördük de seni canan Məhəbbətin sehrinə aldandım Baxışların etdi məni heyran Sevib bilmədən sənə bağlandım Gözlərimdə qaldı gözün getdin Söylədim əlvida sözün getdin Ayrılmışıq mən də günah görmə Sən ki özüm getdin Qara gecələr dərdimə sirdaşdı Ağlamasam da gözlərim yaşdı Sən mənə rəhm eyləmədin zalım Bilməz idim sənin ürəyin daşdı
neler derdim esirdaştı. Ağlamasam da gözlerim yaştı. Sen neler ehmeylemedin zalim. Bilmez idim senin yüreğin taştı. Kara geceler derdim esirdaştı. Ağlamasam da gözlerim yaştı. Sen bana rahmeylemedin zalim. Bilmez idim senin yüreğin taştı. Kara geceler derdim esirdaştı. Ağlamasam da gözlerim yaştı. Sen bana rahmeylemedin zalim. Bilmez idim senin yüreğin taştı. Təşəkkür edirik, təşəkkür edirik. Xoş gəlmisən, qurban. Zəhmət olmasa, əyləş. Əyləş, əyləş. Yox idin deyəsən buralarda. Neçə vaxtı ki efirlərə ara vermişdin? Salam, axşamınız xeyir olsun. Buyur. Hörmətli, gözəl Azərbaycan xanımı, Narınç xanım, sizləri xoş gördük. Sizin bu veriliş doğrudan çox baxımlı verilişdir. Təşəkkür edirəm. Bütün dünya Azərbaycanlıları mən ürəkdən salamlayıram. Dünya televiziyasına baxan insanları salamlayıram. Burada yox idim, onun üçün ki, biz bu yaxın dostum olan bilirsiniz, biraz öncə qeyd etmişdiniz. Elnur Balehlə biz Moskva şəhərində yaşayırdıq. Aha, demək ona görə siz ara verdiniz. İndi isə artıq öz vətənimizdəyik, Azərbaycandayıq, Bakıdayıq, Lənkərandayıq, bölgələrimizdəyik. Elnur da qayıtdı yəqin. Bəli, Elnur da buradaydı. Sizin verilişdə də qonaq olmuşdu. Çünki mən bu yaxında səni bir gözəl toy məclisində gördüm. Həqiqətən də çox bəyəndim. Çox gözəl toy idarə edirdiniz. Və elə həmən vaxtı yanımda bir insan vardı. Soruşdum ki, illər öncə Elnur Valeh ilə gözəl bir duet oxuyan qurbandı. Yəqin ki, ola bilsin, Azərbaycana qayıdı. Və elə fikirləşdik ki, səni verilişimizə dəvət edək, özün bu haqda məlumat verəsən. Çünki artıq yenə də gəlmək zamanıdır, məncə. Əlbəttə ki, hara gedirsənsə get, öz vətənin sənin üçün hər şeydən artıqdır. Əlbəttə ki, Elnur, yenə qeyd edirəm ki, mənim çox yaxın bir dostumdur, qardaşımdır. Mənim bir çox mahnılarımı da məhz Elnur Valeh yazır, bunu da qeyd etmək istəyirəm. Və bizim iki duetimiz də var. Bilirsiniz ki, bir 2014-cü ildə Allah təala bütün dustaqlarımızın qapısını açıq eləsin. 32 dəqiqəlik biz dustaqlardan Qara Zindan oxuduq və ondan sonra Sənəyə Güvəndiyim Dağlar oxuduq bir yerdə Elnur Valehlə. Ondan sonra Türkiyə şəhərinə, Kıbrıs'da biz konsertdə olduq, Moskva şəhərində, Nijnədə, bir çox yerlərdə olduq. Ona görə biraz efirdən uzaq idi, Azərbaycandan uzaqdaydı, amma yenə gedib gəlirik. Yəni, həmişə olaraq, şənliklərinə gəlirik. Həmişə olaraq qalmırıq. Bir çox vaxtı qışda, qış aylarında biz burada olmuruq. Yəni, hər ilin qış aylarında olmuruq. Artıq amma sezonda, yaya yaxın aylarda, bu aylardan artıq biz yəni öz yerimizdə, öz vətənimizdə, Azərbaycanımızda, Xan Lənkəranımızda oluruq. Təşəkkür edirəm. Birazdan klipin barədə də danışacağım. Çünki Dünya TV-də yayımlanır artıq klipiniz. Və mən istərdim ki, Rəşad, buyur mikrofonu zəhmət olmasa. Sən də ifalarını mən çox bəyəndim. Fəvvarələr meydanında ilk dəfə açığı səni orada səsini eşitdim. Və aradım, axtardım, düşündüm ki, sən də bugün dəvət edim. Yəqin ki, yeni mahnılarla gəlmişsən, yeni ifalarla. Çox sağ olun, Narız xanım. Bir daha axşamınız xeyir olsun. Yanımda əyləşən qonaqları da salamlayıram, ekran qarşısında əyləşən tamaşaçıları da salamlayıram. Dəyərli ansambl, Səfiyar müəllim, siz başa olmalı. Bəli, Səfiyar müəllim Talıbov, bəli. Hər birinizi ayrı-ayrılıqda salamlayıram. Eləcə də sizə Narız xanım, təşəkkür edirəm ki, mən də öz verilişdə dəvət eləmişsiniz. Bəli, mahnılar var. Mahnılarınız var, inşallah irəliyən dəqiqələrdə eşidəcəyik. Və mən istərdim ki, bizim üçün biraz İslam da danışsın. İslam, sənin bir canlı efrimizdə olmuşdun, Dünya Televiziyasında Türk sazında gözəl ifalarını eşitdim. Doğrudan da çox gözəl, bu yaşına uyğun, həqiqətən də çox gözəl ifalar edirsən. Düşünürəm ki, biraz illər ötdükcə laf tanınmış instrumentalistlərdən biri olacaqsan. Mən buna əminəm. Mən buna əminəm. Axşamınız xeyir olsun bir daha. Sizlər salamlayıram. Ekran qarşısında oturan tamaşaçılar salamlayıram. Və başda babam olmaqla atamı salamlayıram burdan və mənə dəstək olan hər kəsdən çox təşəkkür edirəm ki, mənə bu yerə gətirib çıxardıblar.
İnşallah sizin dediğinizde bir neçə ildən sonra baş verər. İnşallah, inşallah. Mütləq üzərində çalışan gəncsən, bilirəm. Rüstəm, sənin də çox gözəl bir mahnını eşitdim bu yaxında. Çox gözəl, həqiqətən də çox bəyəndim və hətta öz səhifəmdə də paylaşmışdım. Doğrudan zəng edən kimi Rüstəmə dedim ki, mənim bəst verilişimdə musiqili meyxanaçılar çox olur. İstərdim ki, bu dəfə də elə qurban sən verilişimdə yer alasınız. Təbii ki, qurmadı bizi deyən kimi. Vaxtını. Təbii ki, gələn dəfə Ramil Sədalını dəvət edəcəm. Çünki onun İnşallah da çox gözəl dostumuz Ramində. Mahnıları var. Əvvəla bir daha təşəkkür edirəm Anas xanım sizə. Verilişiniz dəyərli olsun, o gün olsun. Yenə dünyadan səs gəlir. Daha da uzaqlara getsin verilişimiz. Qonaqlarınız həmişə dəyərli olub, maraqlı olub, fərqli olub. Bu gün də bizi dəvət eləmişsiniz, minnətdaram və təbii ki, sözünüzü yerə salmadım. Təbii ki, salmayacağam, mahnını oxuyacağam birazdan inşallah. Çox sağ olun, təşəkkür edirəm, minnətdaram. İndi bəzi bir-iki söz danışmalı olan mövzular var irəliyən dəqiqələrdə. Hələ ki, saat buradayıq inşallah. Sizə məlumat verəcəm. Təşəkkür edirəm, Elşad. Vallahi bilmirəm sənlə hardan başlayım, hardan qutarım. O qədər mükəmməl səsin var ki. Çox sağ olun, mənə sağ olun. O qədər həqiqətən də sənin səsinin vurğunuyam da mən, bilirsən. Çünki saatlarla, günlərlə səsinə qulaq asıram, həqiqətən də doymuram. Elə bizim həmkarlarımız hər biri səni çox sevir. Sənin səsinə böyük həvəslə qulaq asırlar. Əsas odur ki, sən bizim artıq çox dəyərli bir qonağımızsan hər zaman. Yox, qonaq deməz. Ev yiyəsi. Təşəkkür edirəm. Mən də bütün tamaşaçıları salamlayıram, sənət dostlarımı salamlayıram. Hər birinizə uğurlar arzu edirəm inşallah. Arzu edirəm ki, indi bu sənətdə əziyyət çəkirik də, yəni bu sənət dostlarımın heç bir əziyyəti yerdə qalmasın inşallah. Amin. Musiqiçilərimizə yenidən təşəkkür edirəm. Səfiyar mənim başda olmaqla, Nariz xanım sizə təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ ol və İfanla davam edək Elşad. Buyur. Sen köye sevgilim özünü yetin.
sevirəyəm Mən sən canan gülürəm Sevirəyəm mən sən canan gülürəm o qədərim Eynərəm ah fəqayəm bülbülün şeyda Əsdən gəl məcnunu deyirlər mənə çöyüm bildirəyər İstəyirəm mən səni Leyla qədərim Mən bu dünyadan səni koyub cənnət bildirəm Səbəbdən sən sevdim iki dünya Gözlerim bir dayan Halımı edim beyan Gelişine kurban olur Gedişin olmasın aman Gelişine kurban olur Gedişin olmasın aman Ay gözlerim Thank you.
istəyirəm. Elşad Əzizov və Nur Ansambli, başda Səfiyyər müəllim Talıbov olmaqla hər birinə bir alqış gəlsin instrumentalistlərimizə. Səfiyyər müəllim, nə deyim, söz tapmıram valla sizə deməyə. Mən həqiqətən də çox möhtəşəm, mükəmməl səsim var. Elşad, təşəkkür edirəm. Təşəkkür edirəm və buyur. Mən bilirsiniz, hər dəfə çox vaxt Elşadı dəvət edirəm bura. Dəyərli izləyicilərimiz, mən istərdim ki, Elşad demişkən, Elşadı deyən kim yadıma yarışma düşür. Və bugün düşündüm ki, hər dəfə Elşad yarışmada iştirak edir. Çox vaxt musiqili meyxanaçılar da artıq burada bir instrumentalistimiz var. Onun üçün də bugün yarışma bölümümüz olmayacaq, amma bir-birinin ardınca gözəl musiqilər, mahnılar ifa edəcək sizin üçün qonaqlarımız. Və mən demək istəyirəm ki, artıq təşkilatı dəstəklərimizdən danışmağın zadı zamanı gəldi. Elşad gələn kimi dedi Narınç xanım, yarışma olacaq. Bilir ki, hər dəfə yarışmaya nə olur olsun. Elşadın adı çıxır. İnanın səmimiyyətimə, Səfər müəllim, həqiqətən də onun adı çıxır. Və keçən dəfə Elşad deyir, Narınç xanım, yaman çox axtardınız adı orada. Əslində biz axtarmırıq. İnanın ki, elə təsadüfən... Bugün yoxdur yarışma. Bugün, bəli, yarışmamız yoxdur. Və mən istərdim ki, artıq yaxşı olmadı. Görürsən, yarışma olanda deyir ki, Narınç xanım, yenə mənim adım çıxacaq. Artıq məsuliyyəti var, birdən hansı mahnı tapmar. Elə bir şey ola bilməz. Elşad Azərbaycan musiqisində nə mahnılar varsa onların sözlərini, ikinci onların yazarlarını, üçüncü bəstəkarlarını, hər birini əzbər bilir. Yəni... Bəli, bəli. Yəni, o qədər mükəmməl musiqi savadı var ki, həqiqətən də. Artıq bugün yaradcılıq gecəsi keçirirəm mən burada Elşada. Və mən bütün qonaqlarımı ayrı-ayrıqda hər birini bəyənirəm ki, qonağım var verilişinə dəvət edirəm və onlar mənim üçün hər biri çox dəyərlidir. Və mən istərdim ki, təşkilatı dəstəyimiz haqqında sizə məlumat verim. Dəyərli izləyicilərimiz, təşkilatı dəstəklərimiz elə hər biri Salyan şəhərində yerləşir. Salyanda 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən MN Parfüm Mədərin təşəkkürümü bildirirəm. MN Parfüm, dəyərli izləyicilərimiz, əgər siz də nişan, xına, toy günlərinizdə gözəl səbətlər bəzətdirmək istəyirsinizsə, maşınlarınızın ekskluziv bəzədilməsini istəyirsinizsə, elə Fidan VIP-in nəzdində olan MN Parfümə yaxınlaşırsınız. İstədiyiniz parfümləri, istədiyiniz aksesuarları, gümüşləri, istədiyiniz zövqlə olan xonçaları məhz MN Parfümdən əldə edirsiniz və MN Parfümdə sizə dəyərli hədiyələr də var ki, əgər siz çox alış-veriş etsəz və daimi müştəri olsaz, sizə hər dəfə endirimlər və hədiyələr veriləcək, təqdim olunacaq. Mən təbii ki, elə 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən Fidan VIP-nin nəzdində olan MN Parfümə dərin təşəkkürümü bildirirəm. Rəhbərinə dərin təşəkkürümü bildirirəm. Aynır xanıma dərin təşəkkürümü bildirirəm. Və istərdim ki, artıq keçəm digər bizim təşkilatı dəstəyimizə. Digər təşkilatı dəstəyimiz isə Salyanda Muğan Şadlıq Sarayı ilə üzbəüz olan Cehizliklər Dükanıdır. Cehizliklər Dükanında siz istədiyiniz nə varsa əldə edə bilərsiniz. Əsasən ən önəmlisi odur ki, elə Nurlan bəyə zəng edirsiniz, telefonlar açırsınız. Nurlan bəyin nömrəsi, artıq WhatsApp nömrəsi görünür və elə Instagram səhifəsində girirsiniz. Bakıda da ambarlarımız var, Bakı şəhərində. Siz istədiyiniz hədiyələr, altdan xətcə hizliklər 071 yazırsınız. İstədiyiniz nə varsa, xalça, texniki əşyalar, nə istəsəz məhz seçirsiniz. Elə artıq sifariş verən kimi bir də görürsünüz ki, qapılarınız döyüldü. Artıq Nurlan sizin sifarişlərinizi qapılarınıza qədər gətirdi, çatdırdı və təbii ki, mən dərin təşəkkürümü bildirəm Nurlana, Sədaqət xanıma, Nəcməddin müəllimə dərin təşəkkürümü bildirəm. Təşkilatı dəstək olduqları üçün qonağım var verilişinə. Artıq qonaqlarımız üçün də hədiyələr var. Gedəndə onlara təqdim edəcəyik. Və mən istərdim ki, artıq qonaqlarımla yenə də mövzumuza qayıdaq və bugün hər dəfə olduğu kimi mənim musiqili meyxanaçılar qonaqlarım olduğu üçün mən istərdim ki, hər birinə ayrı-ayrıqda bu sualları verim. İstərdim ki, bugünkü qonaqlarıma da verim. Rüstəm, səndə də artıq YouTube səhifələrdə baxışın ən çox nə qədərdir? Baxışım həyatım mağazıdır. Rəşad dostumuz var, İlqaroğlu. Salam verəm onda. Onunla bir səhifədə 1 milyondan çoxdur. Başqa səhifələrdə eyni mahnı paylaşılıb. Səninlə belə üst-üstə 2 milyonu keçmişdi. Artıq üst-üstə 2 milyonu keçmişdi və sənin yeni mahnın indi nə qədər? Mənim çox bəyəndiyim mahnı. Yeni mahnımız təzədir təbii ki, bir 100 minə yaxındır, hələ ki azdır, hələ ki təzə mahnıdır, amma bir ayın içində pis göstərəcə deyil, yaxşıdır. Aha.
İnşallah, çox sağ olun, inşallah. İnşallah, yəqin ki, təbii üsulla yığılır bu göstəricilər. Bəli, bəli, əlbəttə ki, bizdə, yəni, bizi indi bilənlər bilir. Panel yoxdur, yəqin. Xeyr, xeyr, əlbəttə ki, yoxdur. Yəni, nə Instagram səhifəmizdə yoxdur, nə YouTube-da, nə başqa saytlarda yoxdur, xeyr. Tam əminliklə deyə bilərəm. Amma sənin bu mahnını çox bəyəndim mən. Özün yazıb bəstələmisən, ya necə? Yəni, bilənlər bilir ki, mən meyxanı deyirəm, özüm yazıb bəstələyirəm. Amma sırf bu mahnını dostumuz Şəmsəddin var, bir yerdə işləyir. Gələ salamlayıram Şəmsəddində. Bu mahnı o yazıbdır. Mən istərdim ki, Şəmsəddinin yazdığı o gözəl mahnı gəlsin. Gəlsin. Gəlsin, buyurun. Gecə-gecə axaq yanığıma göz yaşım ıslanaram Elə bilərəm geri gəlmirsən öz-özümə aldanaram Mən elə bilirdim alınmasa yıllarıq yenidən Bunu axı bilməmişəm səni sevə-sevə bağlanıram Mən elə bilirdim alınmasa yıllarıq yenidən Bunu axı bilməmişəm səni sevə-sevə bağlanıram Sevgi bağlı kitab imiş Hər suala bir cavab imiş Səni sevmə yazab imiş Hələ bunu təzə-təzə başa düşürəm Mənası sənə sürə-sürə Ömrümü bada bilə-bilə Gedirsənsə sənə görə axı niyə mən dağdaşa düşürəm Sevgi bağlı kitab imiş Hər suala bir cavab imiş Səni sevmə yazab imiş Hələ bunu təzə-təzə başa düşürəm Mən asıl sənə sürə-sürə Ömrümü bada verə-verə Gedirsənsə sənə görə axı niyə mən dağdaşa düşürəm Səni qismətim ardan qoşdu mənə Sənlə keçirdim hər gün, hər saat boşdu mənə Dalaşırsan günlərlə zəngimi açırsan İstəmirəm belə sevgini təklif xoşdu mənə Dalaşırsan günlərlə zəngimi açmırsan İstəmirəm belə sevgini təklif xoşdu mənə Sevgi bağlı kitab imiş Hər suala bir cavab imiş Səni sevmə yazab imiş Hələ bunu təzə-təzə başa düşürəm Mən asıl sənə sürə-sürə Ömrümü bada verə-verə Gedirsənsə sənə görə axı niyə mən dağdaşa düşürəm Sevgi bağlı kitab imiş Hər suala bir cavab imiş Səni sevmə yazab imiş Hələ bunu təzə-təzə başa düşürəm Asıl sən yat sürə-sürə Ömrümü bada verə-verə Gedirsənsə sənə görə axı niyə mən dağdaşa düşürəm Sevgi bağlı kitab imiş Hər suala bir cavab imiş Səni sevmə yazab imiş Hələ bunu təzə-təzə başa düşürəm Sənə sürə-sürə Ömrümü bada verə-verə Gedirsənsə sənə görə axı niyə mən dağdaşa düşürəm Dəyərli izləyicilərimiz, bizim bir ad günümüz var, təbrikimiz var bugün. İstərdim ki, onu sizlərə təqdim edim. Mənim üçün də çox dəyərli bir ailənin üzvünün bugün 10 yaşı tamam olur. Fariz Yunislinin 10 yaşı tamam olur. Atası və anası təbii ki, təbrik edirlər. Atası Anar. Anar müəllim, mən sizi təbrik edirəm bu münasibətlə ki, bugün oğlunuzun 10 yaşını qeyd edirsiniz. Anası Şəhla xanım, bacısı Səma, nənəsi Səriyə. Gülanə, babası
Nəsrəddin, təbrik edirlər. Əmisi Azər, əmisinin həyat yoldaşı, təbii ki, Rugiyə, bibisi Sona, hələ çoxdur. Mən hər birinin adını demək istəyirəm ki, heç biri inciməsin. Xalası Aybəniz, Şəbnəm, dayısı İsmail və İsmailın həyat yoldaşı Yeganə. Səhv etmədimsə, yeganə. Təbrik edirlər Farizi. Mən də 10 yaşım münasibəti ilə Farizi ürəkdən təbrik edirəm. Sənə həyatda yalnız və yalnız şanslı olmaq arzu edirəm. Arzu edirəm ki, vətənimizə, xalqımıza, ailənə layiqli bir evlad olasan. Nə yaxşı ki, varsan, nə yaxşı ki, bizim həyatımızdasan, balaca Fariz. Öpürəm səni, elə şəxsən mən öz ailəmizin adından da səni bu münasibətlə təbrik edirəm. Və mən istərdim ki, Azər müəllimi də bu münasibətlə təbrik edim ki, onun qardaşı oğludur. Xüsusən onlara mənim böyük hörmətim var bütün bu ailəyə. Bizim burada qonağımız var ki, instrumentalistdir. Türk sazı ilə gəlib verilişimizə, bayaq da söylədim, İslam. İslam, mən səni biraz çox danışdırmaq istəyirəm. Çünki səni buradan izləyənlər var. Salyan rayonundan Elşən müəllimə salamlarımızı göndəririk. İlkin müəllimə salamlarımızı göndəririk. Sənin atan Rafail müəllimə salamlarımızı göndəririk. Bütün ailənə salamlarımızı göndəririk. Və bilirəm ki, artıq həyəcanla sənin bu çıxışını gözləyirlər.
Təşəkkür edirəm. Super. Həqiqətən də çox gözəl ifa etdin və mən deyirəm ki, hələ bunun gələcəyi qabaqdadır inşallah. 16 yaşı var. Artıq bax gözəl ifa öz üzərində çalışır. Keçən dəfə mənə bir videosunu atmışdı evdə məşq edərkən. Artıq görürəm ki, öz üzərində çalışan bir gəncdir və o cümlədən Rəşad. Rəşad da bizim çox sevimli tələbəmizdir. Mən Könül müəlliməni burdan salamlayıram. Rəşadın müəlliməsi olub. Bu gün inanın mən o qədər həyecanla zəng etmişdi ki, Narıncı, mənim tələbəm bu gün sənin qonağın olacaq və mən dedim ki, hansı o fəvvarələr meydanında mənim bəyəndiyim səsini mahnılarını bəyəndiyim oğlan dedi ki, bəli. Və düşünürəm ki, elə səndən də bir mahnı gəlsin artıq. Mən burdan salamlarımı göndərirəm Salyan şəhər 4 saylı orta məktəbin pedaqoji kollektivinə. Eləcə də valideynlərimi salamlayıram burdan. Valideynlərimin qarşısında baş əyirəm. Məni bu sənətə gətirib çatdırıblar. Bir də bu yaxınlarda bir yaxın adamın ad günüdür. Aha. Mən istəyirəm onu ilk öncədən təbrik edeyim. Buyur, təbrik et. Təbii ki, özü baxır hal-hazırda. Ad günü münasibəti ilə təbrik edirəm. Aha. Xoşbəxtlik arzu edirəm. Alqışlar gəlsin həmin insana. Kim desə. Bu... Adı sirr olsun. Bəli. Ay, nə gözəl. Nə gözəl. Mən sirrləri çox xoşlayıram, çox bəyənirəm, çox sevirəm sirrləri. Və bu arada Musa dayını da salamlayırıq. Halal olsun. Alqışlar gəlsin Musa dayıya. Bizim bax burada bir insan var ki, onu biz çox sevirik. Gəlişi ilə muzikayla gəldi, musiqi ilə gəldi də getdi də. Bəli, mən təşəkkür edirəm. Buyur Rəşad Aydınoğlu'dan gözəl bir ifa gəlsin. Buyurun, dinləyin. Saçlara değdi gözüm, baktı oğlum, baktı kızım. Min sualla dindi sazım. Bu ne gardı, bu ne bora? Doğrudan mı bozalra? Doğrudan mı bozalra? Doğrudan mı bozanıram? Doğrudan mı bozanıram? Öten günler dönmez geri. Etiz açtık zirveleri. İndi budur tilleleri. Doğrudan mı bozanıra? Hey, doğrudan mı bozanıra? Doğrudan mı bozanıra? Doğrudan mı bozanıra? Kapısam da min bir çiçek. Arzu büyüyü ömür göder. Geri dönen cemlerden. Thank you.
Dəyərli izləyicilərimiz, verilişimizin hər zamanki kimi daimi sponsoru Salyanda yerləşən Ən Bağlı Madirə Mağazalar Şəbəkəsidir və Sabirabadda yerləşən Zarif Stil Mağazalar Şəbəkəsidir. Hər birinə dərin təşəkkürümü bildirirəm. Təşkilatı dəstəklərimiz isə Salyanda 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən MN Parfüm və Muğan Şadlıq Sarayı ilə elə Salyanda yerləşir. Bu da üzbəüz olan cəhizliklər mağazasıdır. Sədaqət xanıma dərin təşəkkürümüzü bildiririk. Nurlana dərin təşəkkürümüzü bildiririk. Müseyyib müəllimə dərin təşəkkürümüzü bildiririk. Təbii ki, Nəcməddin müəllimə də hər birini mütləq deməliyəm. Bildiyiniz kimi, dəyərli izləyicilərimiz, Lənkəranın mahnısını çox müğənnilər ifa edib, çox müğənnilər öz repertuarına daxil edib və bunlardan biri də Cavad Rəcəbov və digər müğənnilərimiz var ki, hansı ki tanınmış müğənnilər, amma Xan Lənkəran ilk dəfə elə Qurbanın ifasında oldu. Mən Dünya televiziyasının klipini də yayımlandırdı. Çox maraqlı bir klip də çəkmisiniz və çox gözəl mahnıdır. Mən də bəyəndim və biz hər dəfə elə mən Lənkəranda çəklişlərdə olmuşam, digər layihələrimdə elə oranı Xan Lənkəran deyə biz təqdim etmişik. Elə bu gündə Qurban bizim üçün Xan Lənkəran deyə bir mahnı ifa edəcək və istərdim ki, bu barədə biraz danışsın bizim üçün. Bir yenilik olaraq ki, mən maraqlandım biraz tarixlə, keçmişlə, 5000 ildən çox tarixi olan Lənkəranla. Gördüm ki, Lənkəran ilk öncə xanlıq olub, yəni Xan Lənkəran olub. Belə bir olub. Bu mahnıda da elə bir ki, belə adlandırdım ki, bölgələrlə bağlı yox, bütün Azərbaycanla bağlı olsun, yəni bütün Azərbaycanda sevilsin. Çox igidlər yetirmişsən sən hər zaman. Vətənin sevdi, çox oğlun oldu qəhrəman. Həzi Aslanov şöhrətin dünya tanıyır, bu millətin qüdrətin dünya tanıyır. Doğmadır, lirik, masallı, yardımlı astaramız var. Üç rəngli bayrağımız var, üstündə ayparamız var. Biz Azərbaycanlıyıq. Xahiş eləmiz, özümüz özümüzü bir alqışlayaq. Eşq olsun bizim Azərbaycanımıza. Çox güzel sözləri var. Senari müəllifi kimdir klipin? Senari Emin Hacıoğlu. Mən onu da salamlayıram. Bütün klipimi çəkən Elnur qardaşımız, digər Ahmet, bütün dostlar sağ olsunlar. Amma bu mahnını mən sizin yazdı, yaraqdı. İlk öncə də qeyd etdim ki, Elnur mənim yaxın dostumdur. Bilirsiniz ki, bəli, bəli. Çox yaxın bir dostumdur. Elnur Valihə də mən salamlayıram. Efir vasitəsilə. Elnur yaradır, oxuyur. Elvin İmanov yazdı, yaraqdı bu mahnını. İmran müəllim Svideniya etdi. Yəni, çox sevilən bir mahnı oldu. Mən belə deyərdim ki, mənim mahnılarımın içində çox sevilən mahnılardan biri oldu bu mahnı. Yəni, uğur gətirdi bu mahnı mənə. Və hətta fikirləşirəm ki, hansı kanalda iştirak edirəmsə edim, orada mütləq Xan Lənkəran mahnısı olmalıdır. Mütləq məncə də. Və mən istərdim ki, həmin mahnın gəlsin. Səfalı Cənub diyarım səni cənnət deyə sevdim Dövləti varmı qonaq pərbər adlanan Əziz Lənkəran gülər üssəmi imi insan Hamı mehriban O qədər gözəlliyin var o gözəllik sənə azdı Bu şirin nəğməli şeiri sənə qəlbin özü yazdı Adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Can Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran adın əzbərdi dilimdə Xan Lənkəran mənə doğmasan əzizsən Can Lənkəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan Lənkəran Zərə dağlar, bir yanın dəniz
təbiyyət səndə göz açmış Saf və tərtəmiz xəzərlə qovuşur çaylar Gözəl qonaqlar səndən ayrılmaq istəmir Gələn qonaqlar Əstiksə sərin küləklər canlanır səndə təbiyyət Sənə məxsuslu gözəllik döyünür səndə ürəklər Adın əzbərdi dilimdə Xan mən kəran mənə doğmasan əzizsən Can mən kəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən kəran adın əzbərdi dilimdə Xan mən kəran mənə doğmasan əzizsən Can mən kəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən kəran Yetirmisən, sən hər zaman vətənin sevdi çox oğlum Oldu qəhrəman Həzi Aslanov şöhrətin Dünya tanıyır bu millətin qüdrətin Dünya tanıyır Doğmadır lelik masallı yardımlı astaramız var Üç rəyli bayrağımız var üstündə ay paramız var Adın əzbərdi dilimdə Xan mən kəran mənə doğmasan əzizsən Can mən kəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən kəran adın əzbərdi dilimdə Xan mən kəran mənə doğmasan əzizsən Can mən kəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən kəran adın əzbərdi dilimdə Xan mən kəran mənə doğmasan əzizsən Can mən kəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən kəran adın əzbərdi dilimdə Xan mən kəran mənə doğmasan əzizsən Can mən kəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Xan mən kəran Lənkəranda bizim çox sevimli bir müğənni dostumuz da var, Cavid. Cavidə salamlarımızı göndəririk. Zaura salamlarımızı göndəririk. Günaya salamlarımızı göndəririk. Çünki evlərində qonaq olmuşuq Cavidin. Çox gözəl ailəsi var. Hər birini salamlayırıq. Mamasının, anasının əllərindən öpürəm. Dəyərli bizim anamız. Bütün anaların mən əllərindən öpürəm. Bəli. Elşad da gözəl bir mahnı hazırlayıb, məncə.
Laylay səsi gəlir asta asta, aram aram. Yenə laylay səsi gəlir asta asta, aram aram. Laylalarla uyuyuram, laylalarla oyanıram. Yenə laylay səsi gəlir məlahətli, incə, həzin. Bəstəkarlıq ləğməsidir, ay narı çıxarım, əziz anam sənin səsin. Susar sular, batar çöllər, batar səmadan aypara. Pərvanələr çırağa yox, çırpınar od laylalara. Yorğun arğın canı üzgün, amma yenə laylay çalır. Yorğun canı, üzgün canı, laylasından, nəğməsindən ilham alır. Qartal bu qarlı sanda, Əzəmətli, söhbətin ləzzətli, sözün ləzzətli Ata qeyrətli, sən badı şəfqətli Ata qeyrətli, sən badı şəfqətli Həkimim, təbibim, loğmanım ana Loğmanım Can bağrımı qan eləmişəm mən Gözlərimi giriyan eləmişəm mən Ana can bağrımı qan eləmişəm mən Gözlərimi giriyan eləmişəm mən
İslam, artıq sıra sənindir. Thank you.
Rəşad, sən bir ana kürümü ifa etmişdin. Ana kürümü. Bəli. Mən istərdim ki, ana kürüm gəlsin. Artıq gəlsin. Mən burdan Aşıq Pənah davamçılarını salamlayıram. Təbii ki. Biz də salamlayırıq. Bəli. Ana kürmanısını oxumaq istəyirəm. Buyur, mən öncə bir təbrikim var, elə onların şərəfinə oxuyarsan. Bugün Cəlalın ad günüdür. Gözəl Göyçək balamızın ad günüdür. Atası Müseyib, anası Aynur xanım, babaları Cavanşir, Rafael, nənələri Tükəz, ana xanım. Xüsusən də balaca bacısı Fidan təbrik edirlər və mən də ürəkdən təbrik edirəm Cəlal oğlum, böyük oğlan olasan, atanın, ananın hər zaman fəxri olasan. Aynur, mən bilirəm sən də Müseyibdə onu çox sevirsiniz. O da bizim balamızdır. Mən onu bir daha ürəkdən təbrik edirəm və nə arzunuz varsa Cəlala aid, mən istərdim ki, hər biri həyata keçsin Müseyib və Aynur. Mən sizi təbrik edirəm bu münasibətlə. Bir daha elə bu ana kürüm mahnısı da Cəlalın şərəfinə gəlsin. Buyurun. Gelsin. Sen penahın üreysen, arzusan dileysen.
Mən buradan Qula Əsgərovanına İncə Sənət bəli, məktəbin bütün kollektivinə salamlayıram. Onları bəli, mən oranı bitirmişəm. Biz də salamlarımızı göndəririk. Mən də oranın pedaqoji müəllim kollektivin heyətini salamlayıram. Başda Adla xanım olmaqla Əlibəy müəllimim, bir də Murad müəllimi çox salamlayıram burada. Mən istərdim ki, elə Rüstəm Yağmurdan gözəl bir ifa gəlsin. 1-2 ay hələ ki mahnılara ara verəcəm. Bunun səbəbi var ki, yenə albom işləyirik. Ya albom üzərində yaya bəli. Ona görə biraz məni sevənlər, demirəm mənim fanatlarımı böyük çıxmasın. Məni sevənləri, səsimi bəyənənləri 1-2 ay intizarda qoyacağam. O albom fərqli albom olacaq. Biz səni orada yaxşı tapmışıq ki onda. Elə demək olar axıraxı. Ona görə gəlmişdim də. Tapıb gətirmişik bura. Çox sağ olun. Gəlsin. Biz də səni dinləyənlərdən biriyik. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Sərt baxışa bir qara gözə gedirəm Səmaları, buludları göy süzə-süzə gedirəm Qəlbimin, həyatımın, xəyalımın mələyi Hər tərəfə boylanıram, səni gəzə-gəzə gedirəm Qəlbimin, həyatımın, xəyalımın mələyi Hər tərəfə boylanıram, səni gəzə-gəzə gedirəm Mən avarara gedirəm, ürəyim qara gedirəm Başalıq buralardan, çox uzaqlara gedirəm Kimən avarara gedirəm, ürəyim qara gedirəm Başalıq buralardan, çox uzaqlara gedirəm Başalıq buralardan, çox uzaqlara gedirəm Yağış deməz boran, dar məni çox axtarar Mən gedərəm, izmə düşər, yar məni çox axtarar Kimsə məni düşünməsə, yadına salmasa da Bilirəm ki, bircə nəfər var məni çox axtarar Kimsə məni düşünməsə, yadına salmasa da Bilirəm ki, bircə nəfər var məni çox axtarar Kimən avarara gedirəm, ürəyim qara gedirəm Başalıq buralardan, çox uzaqlara gedirəm Kimən avarara gedirəm, ürəyim qara gedirəm Başalıq buralardan, çox uzaqlara gedirəm Kimən avarara gedirəm, ürəyim qara gedirəm Başalıq buralardan, çox uzaqlara gedirəm Kimən avarara gedirəm, ürəyim qara gedirəm Başalıq buralardan, çox uzaqlara gedirəm Başalıq buralardan, çox uzaqlara gedirəm Gözəl məqamda Qurban səndən bir mahnı gəlsin yenə də. Sevdiyim xanımsan. Sevdiyim belə xanımsan. Belə bir mahnı, bələ, Əkram Qulamı, Meyxan ustadı dostumuzdur, o Aha. yazıb mahnını. Bizim bir təbrikimiz var, mahnıdan öncə istərdim ki, ifadan öncə bunu səsləndirim. Bizim gözəl göyçək, Aylin balamızın, Səfiyar müəllimin nəvəsi Aylin balamızın 2 yaşı tamam olur, bu münasibətlə alqışlar gəlsin. Mən ürəkdən, bütün ailəmiz adından Aylini təbrik edirik və ayın 17-sində İlkin bəyin oğlu Tunarın, 2 yaşı. Aha, Aylinin dayısıdır,
demək İlkin bəy, onun da oğlu Tunarın da 2 yaşı tamam olur. Demək, ikisi də eyni yaşıddır. Böyüyəndə də çox gözəl olacaq, hələ bilmək olmaz nələr olacaq. Hər birinə bol-bol şans arzu edirik. Bütün qonaqlarımızı salamlayıram, bir-birindən gözəl qonaqlar dəvət eləmişsiniz bura. Özünüz də gözəl sistemi, gözəl də qonaqlar dəvət eləmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Siz deyirsiniz ki, mən Azərbaycanın hər toskasını, rayonu gedəndə, Şəkər gedəndə, amma Göyçayda girin, bizim də qonaq. Mütləq, mütləq, yayda gələcəyik. Hə, bəli, mən də təbrik edirəm nəvəmi, yəni elə bir ki, Alin balamızı, Tunar balamızı hamısını təbrik edirəm. Atalı, ananı böyüsünlər, boya basarsan olsun, bütün evladların hamısını təbrik edirəm mən. Təşəkkür edirik. Təşəkkür edirik. İnşallah irəliləyən dəqiqələrdə öz ifanızla da təbrik edərsiniz. Və elə deyirəm ki, Qurban Nəzərovun ifasında gözəl bir mahnı gəlir. Buyurun, dinləyin. Sən mənim ürəyim canımsan. Sen benim şirinim, sen benim şirinim.
şekerim sen, sen benim sevdiğim hanımsan. Artıq verilişimizə ayrılan zamanımız da bax burada sona çatdı. Mən istərdim ki, elə sonda təbii ki Səfiyyər müəllim Talıbovun rəhbərliyi ilə Nur ansamblindən gözəl bir solo ifa gələcək. Sponsorlarımız Səliyanda yerləşən Embavud və Madeira Mağazalar şəbəkəsinə dərin təşəkkürümü bildirirəm. Digər sponsorumuz Səliyanda yerləşən bizim təşkilatı dəstəklərimiz var ki, elə onlara dərin təşəkkürümü bildirirəm. Sabirabadda yerləşən Zarif İstirə dərin təşəkkürümü bildirirəm. MN Parfüm elə Səliyanda yerləşir. Xəlirzə Ultu küçəsi 5 mərtəbəli binanın 1-ci mərtəbəsində və təbii ki hədiyyələr, altdan xətt cəhizliklər 071 yazırsınız. Elə Nurlana dərin təşəkkürümü bildirirəm ki, hədiyyələr, altdan xətt cəhizliklər 071 yazırsınız. İstədiyiniz nə varsa texniki əşyalar, xalçalar seçirsiniz. Məhz istədiyiniz nə varsa sifariş edirsiniz. Nurlan bəy qaplarınıza qədər onu gətirir, çatdırır və mən hər birinizə dərin təşəkkürümü bildirirəm. Mən elə geyinmə görə istərdim ki, təşəkkür edim. Bax, bu gözəl geyinmə görə Səliyanda 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən Firuzə qadın geyimlərinə dərin təşəkkürümü bildirirəm. Saçıma, vizajıma görə isə Səliyanda 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən Fidan VIP-də Ülviya xanıma dərin təşəkkürümü bildirirəm. Çox gözəl əl işləri var. Elə Aynur xanıma təşəkkür edirəm, Gülüyə, Təranəyə, Günelə, hər birinə dərin təşəkkürümü bildirirəm. Çox professionalcasına işlərini bilən xanımlardır. Siz də özəl və gözəl günlərinizdə gedin, bax saçlarınızı, üzünüzü bax belə gözəl bəzədilməsini istəyirsinizsə, bax bu gözəl dırnaqlarınızın gözəl olmağını istəyirsinizsə, Ülkər xanıma yaxınlaşın. Elə Fidan VIP-də fəaliyyətə başlayıb, yeni başlayıb. Mən hər birinə dərin təşəkkürümü bildirirəm. Səliyanda yerləşən Embavud və Madeira mağazalar şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur. Nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Fəaliyyətə başlamış Zərif Stil mağazası qapılarını alıcılarının üzünü açdı. Burada zərif ziyafət geyimləri ilə yanaşı gündəlik idman üslubunda geyimlər, eyni zamanda aksesuarlar, çantalar, ayaqqabılar və parfümeriyanı əldə etmək mümkündür. Hər mövsümə uyğun geniş çeşidli uşaq geyimləri də Məz Zərif Stil mağazasında sizin yolunuzu gözləyir. Odur ki, yolunuzu Zərif Stildən salın. Bəli, dəyərli müştərilərimiz, elə mən də Sabirabadda yerləşən Zərif Stil mağazasını seçdim. Dəyərli Sabirabadlılar, siz də buranı seçin, alın, razı qalın.
Mənim də yolum Sabirabadda zərif sildən keçdi. Çox bəyəndim. Buyurun, gəlin. Əziz xanımlar, hər birinizi Sabirabadda yerləşən zərif stil mağazasında gözləyirik. Həm cibinizə uyğun, həm zövqünüzə uyğun. Nə istəsəz bu mağazada var. Alqışlar gəlsin Səfiyar müəllim Talıbovun gözəl bir solo ifası ilə gecəniz xeyrə qalsın deyirik. Dəyərli qonağım var verilişinin dəyərli izləyiciləri.